Salam, hörmətli izləyicilər. Xoş gəltdik sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün istərdim sizə töyüklərə nə vermək lazımdır ki, həm yaxşı yumurtdasın, həm yaxşı inkişaf eləsin, həmçinin yumurtdaları, coxları yazır ki, yumurtdaları töyüklərimizin pərdə kimidir, yəni qabığıqları yumşaqdır, nə edək, nə verək. Bu haqqında həm də töyüklər yaxşı sağlam olsunlar. Ə, təbii ki, o kət yerlərində, otluğa çəmənliyə buraxılan toyuqlar çox ə, həm ətləri gözəl dadlı olur, həm də özləri yaxşı sağlam ə, olurlar. Çünki onlar otla, bir çox otlar yeyərək, həmçinin hə, həşəratlar, cücülər və belə yeyərək, həm sağlam olurlar, həm də vitaminləri alırlar. O otdan, o cücüdən, zətdən. Ancaq ki qapaqlı şəraitdə siz onları saxlayırsınızsa, yəni dam tikiv qavağına da setka çəkib elə yerdə saxlayırsınızsa, onlar 30-20 illərsə ilk öncə onlara ə, ot vermək lazımdır indi yığıb. Yox əgər ot yoxdusa, onlara artıq siz vitaminli yemlər verməlisiz. Bax əzizlərcə, burada şəkildə görürsüz ilk öncə onların yəmində balıq qulağı olmalıdır. Yəni qavaqların da xırda-xırda qırıb doğrayıb qavaqlarına qoymalısınız. Ondan sonra qum olmalıdır. O belə xırda olur içində də balaca daşları. Ondan qoymalısınız ki, belə deyərdim, onu yisinə o da kaltə yazıda xeyirdi. Plus isə məsəl üçün çox adam eləcə buğdayla baxır. Buğdayla tək buğdayla töyğə baxmaq olmaz ən əsası buğdadan yaxşı bax belə yemlədir. Yəni bu yemlər nədir? Deməli buğda, arpa, qarğadalının üydülmüşü, içinə bir az bunun ə, semişqada üydüyü qatmaq olar. Soyada, soyada çox yağlıdır, həm yumurtadadır, həm yaxşı çəki yığır. Və beləni heç su, zat qatmaq lazım deyil. Ə, bunu bax belə xüsusi qablar olur. O qablara töküb qoya bilərsiz. Ə, yəni siz əgər balıq qulağıdır, filan, sümük unudur, zəttdi tapa bilməsəz, daha doğrusu balıq unu zət tapa bilməsəz, ə, bax bu yemləri eləcə buğda, arpa, qarğadalıb, bir də soya, soya da olsa daha da yaxşı. Onlar indi tapa bilməsəz ən azı bu üçünü qatıb ə, verməlisiz. Yəni 20 kq buğda yarmasına, yəni üydülmüşünə, hardasa bir 7-8 kq qarğadalı, bir hardasada bir 5 6 kiloda arpa qatmaq lazımdır. Arpa çox qatmasaz, 5 kiloda qatsız olar ki, o kökələr. Yəni 20 kilo buğduya 7 6 7 kilo belə qaralı üydülmüşü və bir 5 kilo zətdə arpa qatıb belə qavlara qoysuz. O buğdadan, yəni diri-diri buğdadan belə qavlarda üydülmüşnü yemək ondan yaxşıdır. <coughs> Çünki o buğda çoxu e, elə nəcizliyi ilə çıxır. Ancaq bu bütün canını gedir və töyuğu yaxşı yumurtdadır. Ondan sonra bax əzizləcə burada görürsüz qranula yemləridir. İndi bizdə də var e, töyuğu bax yumurtdan. Çox insanlar deyir ki, məsələn, yazla ördəm, neçə aylıqdır, 9-10 aylıqdır əla başdanı yumurtlamağa. Ondan sonra töyüklərimiz yumurtlamır. Nə etmək lazımdır? Yeyini istəyirəm. Şıx var, hər şey var, ancaq yumurtlamırlar. Qış aylarında xüsusən olur. Əziz izləyicilər, bu kış aylarında zattda onlar gün şığından məhrumullar. Yəni gündən də onlar vitaminalları otzad olmur, hava soyuq olur. Bunlar daha çox belə deyərdim, enerji itirirlər. Ona görə kış aylarında toyuqlara, həmçinin ördəklərə, hinduşqallara vitaminli yemlər vermək lazımdır. Yəni bax bu qranula yemləri 60 qəpiyədən başlayır, 70-75 qəpiyə kimi çox gözəl belə deyərdim, yemdir. Yəni bunun o deməkdir ki, məsələn siz 70 qəpirli, 75 qəpirli aldınız, toyuğun qavağına töksüz, tək bunla baxsınız. Xeyr. Deməli buna məsələn bax buğdanın özünü alıb 20 kilo buğduya, hər hansı 10 kilo da bunla qata bilərsiz və yaxud 15 kilo qatıp qarışdırıb toyuqlara verə bilərsiz. Bax bu qranula yemik çox yaxşı yumurtdadır. Çünki bunun içində bir çox vitaminlər, sümüklü yunu, balığı yunu və sərəsəre soya, hər bir vitamin var bunun tərkibində. Ona görə bu çox yaxşı töyüğu yumurtdadır. İndi bunun o balaca dücələr üçün də var. Çoxları düşünə bilər ki, elə o onlandı yox. Bunu indi satanlar bilirlər, düzdür. Bəzi adamlar sizə aldadıla bilər, elə götür yimişli yem və digər ağdaş emizat verə bilərlər, ancaq onlar elə də yumurtlatmır. Onlar cücəyinin elə bir ki kökəlməyinə kökəlidir. Onu töyəyə verəciz, daha da kökələcək, heç yumurtlamayacaq. Xüsusi töyök yumurtladan yemdir. Yəni bunu versiz və qabaqlarında da həmişə suları olmalıdır ki, çünki bu su ilə şişirdə mədələrində. Su da olmalıdır ki, bunu bunu yeyəndən sonra su içsinlər, boşlsın. Yəni bax ə, bu olmalıdır. Ondan sonra bu kış ailələrindən söhbət gedir. Buğdanı cücərdib verə bilərsiz. Həmçinin baxın Burda deməli yazılıbdı. Məsələn, makaron zətfərmək olar, yəni düz indi deyəcəksiniz ki, makaron zətfə bahadır. O demək deyil ki, gündə, həftədə bir dəfə zətf e, sotma bişirib belə makaronu biraz da duz töküb ki, e, o toyuqların da yeməyində duz olmalıdır. Ondan sonra düy verməsiz. Düy də dü bax e, əgər toyuqlarınızda yumurtası qabıqsız olursa, yəni belə pərdə kimi də əl dəyəndə e, içinə batır falan bax onda düyü vermək e Yaxşıdır ki, onları yumurtalarını belə deyirlər, mükəmməldir. Həmçinin bax indi burada yazır brokoli, brokoli indi çox bahadır. Ancaq digər tərəvəzlər, misal üçün kələmi, toyuqlar çox xoşdur. Hətta bizə həftədə bir dəfə ə, kələm vermək, kökü sirkədən keçirib, çuğunduru sirkədən keçir, kartofu sirkədən keçirib, keçirib ə, bax belə o yemlər deyimi, bax üydülmüş buğda, arpa qardal yarınız, ona qatıp elə verə bilərsiniz. Ondan sonra ə, balqavaq əkin məhliyə düzdür balqavaq çox vermək olmaz həftədə bir dəfə qavaqlarına qoyun balqavaq elə də bir bahalı tərəvəz deyil həmçinin həyətinizdə böyükdürsə onu bir dən tumla əksi bir tumla ə 4-5 dənə bal qavaq çıxır. Yəni məhliyə əkin həm özünüz yiyin, insana da xeyirdir, həm də ki Töyğəzədə verin qavaqlarına qoyun, ə, belə deyərdim, yisinlər. Həmçinin ə, o yerə düşmüş, məsələn, kət yerlərində söhbət gedir. İndi şəhər yerlərində saxlayanlardan ə, söhbət getmir. Almazat tökülür yerə heyvanız dəvezə. Bax, Töyğəzədə də o almadan verməyə olarlar. İndi şəhər yerlərində də olanlar, məsələn, 3 kilosu 1 manadən almalar olur onlardan alıb məsə həftədə məsəl ondan toyuqsa hərəsinin bir dənə belə qoyur. Həftədə bir dəfə, iki dəfə vermək olar ki, qoy yisinlər və ya xırkəşdən keçidiv yemlərinə qatmaq olar ki, qısınlar. Plus balıq, o balaca xırda balıqlar olur da, ondan alıb 50 qəpiyə 1 manada onu yaxşıca ə, belə suda qaynadıb, süzüb suyunu qoya bilərsiz qavaqlarına, həm içsinlər, balığın özünü də yemə qatıb elə də verə bilərsiz və yaxud elə suyundan da biraz töküb yemə qatıb verə bilərsiz. Yəni həftədə bir dəfə, kəhftədən bir belə ver vermək olar kış aylarında. Plusdakı ciktoniki çalışın, ciktonik həmişə mən demişəm, yenə deyirəm, həftədə ayda bir dəfə 5-6 gün töyüklərinizə verin. Xüsusən bu sentyabrdan sonra havalar soyuyanda həftədə ayda 5 gün, 6 gün ondan verin. Yəni 1 qıra 3 ma da 100 qramı düşür. O 100 qramda hardasa nə qədər gedir? Yəni 10 qram çəksəsiz e, və yaxud 15 qramı 10 litr e, suya əlavə etsəz 15 qramı e, on, e, hardasa bu sizi bir bir həftə, 6 gün zəd görəcək. Bax bunu versiz toyuqlarınıza. İndi toyuğun təbii ki sayına baxır, ördəyin, qazın, hinduşqunun sayına baxır da indi mən e, az olur deyəm də elə bilirəm beləcə verin quşailərində. Onda toyuqlarınız yaxşı yumurtlayacaq, həm də sağlam olacaq. İlk öncə onların e, belə deyirdim, yemlərinə fikir verin. Yəni yumurtdalara əgər e, qabıqsızsa, rakuşka, pesox, yəni balıq qurağı, ondan sonra qum, pesox deyəndə qumda, yəni rusunda dedim, qum verin, düyü verin, o düzəldəcək. Və həmçində vitaminli yemlər verin ki, toyuqlarınız yaxşı həm yumurtlasın, həm də yaxşı dişlərini zərin inkişaf eləsin. Belə əziz izləyicilər, bu gün də istədim bir balaca bu haqqında video çəkəm. E, yəni çoxdan istəyirdim bu haqqında video çəkəm. İnşallah burada bu kitab e, toyuqlar üçündür. Yəni burada çox e, belə deyədim məlumatlar var. E, Toyuqlarda xəstəliklər, yumurtdalığı haqqında, həmçinin e, pitdən zaddan e, belə deyədim qorunmaq Xəstə toyuğun necə necə olur? O haqda məlumatlar var. İnşallah ə, hamısını mən ə, sizə çəkib bax göstərəcəyəm toyuğun qənədini necə kəsmək lazımdır. Həmçinin bu haqda danışmışdım mən yumurtlanın təzə köhnə olması, toyuğu necə bitdən təmizləmək və s. yəni bu haqda mən bu kitabdan, əlbəttə məndə belə kitablar çoxdur, ə, məlumatlar verəcəyəm. Bu qədər əziz izləyicilərə hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videomuza like qoyun və bizi izləməyi unutmayın. Mən də çalışacağam ki, hər gün sizin görüşünüzə yeni-yeni bir video ilə gəlim. Sağ olun əziz izləyicilər, salamat qalın və gələn görüşlərdə.